Qarabağdan heyecanverici xəbərlər gəlir, politoloqdan önəmli açıqlama. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videoları dislike edir. Qarabağdan yenə heyecanverici xəbərlər gəlir. Rusiya Ermənistandan Qarabağı erməni hərbçilərinin keçidinə şərait yaradır görüntülər var. Yeni Sabah xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. O bildirib ki, Ermənistan hakimiyyətinin sülh sazişinin və sərhədinin müəyyənləşdirilməsi məqsədi ilə demilitasiya və demarkasiya danışıqlarının imtina siyasətinin arxasında da Rusiyadakı siyasi və hərbi mərkəzlərin dəstəkliyi hiss olunur, yoxsa rəsmi İrəvan Ermənistan üçün ağır nəticələnən müharibədən sonra bizə yenə dil uzatmazda onu arxayınlaşdıran mərkəzlər var. Biz nə istəyirik? Birincisi, Rusiya hərbçiləri 4 ildən sonra Qarabağı tərk etsinlər. İkincisi, Qarabağda Azərbaycan qanunları ilə yaşamaq istəməyən erməni qalmasın və Xankəndi ətrafı ilə birgə nəzarətimizə keçsin ki, bununla 200 illik problemə son nöqtəni qoyaq. Bu mümkündürmü çətindir, ancaq hədəflərimizə çatmaq planlarımızdan və onları necə yerinə yetirməmizdən asılıdır. Müharibədən sonraki dönəmə ağıl oyunları adlandırmışdıq. Birinci mərhələdə hərbi yolla məsələnin böyük qismini həll etdik, problemin qalan hissəsini isə hərbi siyasi diplomatik, o cümlədən ağıllı layihələrin köməyi ilə həll etdik. Qarabağda ağıllı kəndlər və ağıllı qəsəbələr salırıqsa, Qarabağın tamamına nəzarəti bərpa etmək üçün niyə ağıllı layihələr üzərində düşünmürük? Azərbaycan torpaqlarının işğalı dövründə Qarabağda təxminin 100 min erməni yaşayırdı, indi bunun sayı ən azı 4 dəfə azalıb, ancaq məsələnin bizim xeyrimizə tam həll üçün bu sayı 2 rəqəmliyə çevirmək lazımdır. Hələ ki, proses öz axarıyla bizim üçün müsbət istiqamətdə cərəyan edir. Ancaq Rusiya və dünyadakı erməni lobbisi əlindən gələn edəcək ki, Qarabağdakı ermənilərin sayı minimuma enməsi. Bunun üçün onlar Qarabağda evlər tikəcək ermənilərə pulsuz heyvanlar paylayacaq, kiçik müəssisələr açacaq və kreditlər verəcəklər. Biz isə bunun tam tərsini etməliyik. Qarşımızda Rusiya, Ermənistan, bir qisim qərb ölkəsi və erməni lobbisi var. Ancaq proseslər bizim ərazimizdə getdiyindən qarşı tərəfin gücündən asılı olmayaraq onların planlarını pozmaq və öz oyunumuzu diktə etmək imkanımız var. Hazırda Qarabağda yaşayan ermənilərin su problemi yaranıb. Başqa çeşidli problemlərini də yaratmalıyıq. Elə etməliyik ki, Qarabağdakı ermənilərin gənc nəsli Ermənistana və Rusiyaya köç etsinlər, işçi qüvvəsi çatışmasın, İrandan Qarabağa bizə bəlli olmayan yüklər daşınmasın və s. Bunun yolları var, sadəcə Azərbaycanın xeyrinə işləyə biləcək təkliflərin bir mərkəzdə toplanmasına, müzakirəsinə və reallaşdırılmasına ehtiyac var.